şükür ki, biz bu günü gördük. Allah qismət elədi. Hər barədən Allah bizə imkan verdi. Həm hava barəsindən, həm Kərimin səhhəti barəsindən çox pirşibat edirdik biz bugün üçün. Şükür Allah'a məclis əla gedir, yax kimi gedir. Ağanıza almışdınız, Kərimin sadiq dostudur, Kamilin mənəvi əmisidir. Laftan mikrofonu götürüb başımıza vura bilər, bunu ixtiyar sahibi. Atam sevinir, hamımız sevinirik. Onu sevinmək mənə üçün nəyəsə dəyər. Xəstəlikdən sonra çox əziyyətlər çəkdi, nə yalan deyim. Bugün onu sevinməyi onun səhhətinə görə də çox yaxşıdır. İndi cəmaat da gəlir, xətrini istəyirlər, Allah olsun canını sağ eləsin. Çoxsa bura çağırımdan yandamlar gəlir, yəni xətrini istəyirlər, gəlirlər. Mən tanımadığım atamın xətrini istəyirlər, rayonlardan, hətta Moskvadan da gəlirlər bura, xarici ölkələrdən də bura gəlirlər. Təbrik edirik Kamili, Kərim qardaşımızı. Bugün mən bayaq orada dedim, bugün nəinki Məşdağada, nəinki Bakıda, bütün Azərbaycanda, bütün meyxana sevərlər üçün əziz bir gündür. Kərim bizim böyük üstadımızdır, əziz qardaşımızdır. Biz də bugünlər hamımız əldə ayaqdayıq. Bu son dövrlərdə çox şairlər itirdik, çox meyxançılar, dəyərli meyxançılar itirdik. Allah Kərimi bizə çox görməsin. O gün olsun, Kərimin bir nəvəsi olsun. İnşallah bax bura yığışan bütün dostlarla, əzizlərlə, yenə də onun başına, ətrafına, ailəsin başına yığışaq. Təbrik edirəm. Ağlınız xoşbəxt olsun. Çox sağ ol. Allah razı olsun. Mən sizdən razıyam. Çox sağ ol. Bu gün bax gözəl şad gündə evinizdə. Bir istəyərik ürək sözlərinizi alası. Allah sizdə. Bu gün ad günüdür. Təbrik edirəm. Çox sağ olun. Neçə yaşınız olur? Heç bilmirəm. 55. 55. 55. Allah can sağlığı versin. Necə hiss edirsiniz özünüzə, Kərim bəy? Pişmiş pomidor kimi. Niyə elə? Dostlar hamısı gəlib mi sizcə? Hə, hə, hə. Sağ ol, Aziz. Gəlməm, elə bir adam var idi mi? Gözlüyürüz amma gəlməyib. Yox. Keçmişimdə qalıb kədərim mənim. Kamil balamızın balaca toyundə, mən Yusuf Mustafayev, onun toyundə, toyu əvvəl-axır idarə eləmişəm. Kərimlə biz dostuq, qardaşıq, həm ağamırza mənim ürəyimdir, həm Kərim. Onlar hərəsi mənim bir gözümdür. Dəvət olunmuş kimi gəlmişəm, həm də bir əmi kimi, müğənni kimi burada iştirak eləyəcəm. Təmənnasız. Tövbə, hələ toya məmələ yazdırmışam. Ged adımı orada oxu. Nə qədər yazdırmış? 100 manat, olanımdan 100 manat. Mən Kərimlə çörək kəsmişəm. O çörək mənim burnumdan piltə-piltə gələr, mən Kərimin yanında olmasam. Bizə Kərimin ehtiyacı var. Həm maddi, həm mənəvi ehtiyacı var. Bəli, ona görə Kərimin yanında olmalı, sənəçi dostlarımız. Həyatın için bilmə olmaz, qurba olun sizə. Mən bilirəm ki, bu damar gəlibdir. Çox yeniyib, bizə də maraq gəlibdir. Ayərbədə bura qonaq gəlibdir. Ayərbədə bura qonaq gəlibdir. Onlar olublar mənə. Buraya. Peki görünen ne var burada? Var var. Gözel hanımlar var burada. Kim var burada? He. Hayda. Şiriyata teşekkür ederim. Valla belki de biz hamımız Kerim kadar sevinirdik bugün. Hislerimiz qoy qalsın içimizde de. Ne ağladacaksan bizi diyen de qoy. Diyanmış. Allah hoşbaxt edersin. Fəxr edirəm ki belə adamlarla bir məclislərdə olmuşam, olan yanında oturmuşam, belə adamlarla söz demişəm, sözümə cavab veriblər. Kərim Yüksənin elə yükün boynlarını çəkiblər ki, məncə onu indikilər çəkə bilməzlər. Çünki Kərim o vaxtı çəkib onu və onu da ağrılar da indi çəkir onlar da. Bəhrəsini də başqalar görür, amma duasını oxuyurlar Kərimi. Sağ olsun, Allah kömək olsun. Çörək verib, çörək almayıb. Ayinəsi işdir kişinin lafə baxılmaz. Şəxsin görünür rütbəyi əqli əsərindən. Nə olursa olsun, Kərim öz sözünü deyib artıq sənətdə, meyxanada öz sözünü deyən sənətkarlardandır. Bundan sonra, yəni, elə onun
varlığı bizə bəs eləyir. Əsl meyxanaçı və əsl müğənni bunlar ancaq dost ola bilərlər. Yəni bu başqa cür mümkün deyil. Çünki bunlar təbii ki, bunlar eyni bir vəhdət təşkil edir. Sazımız Kərimi tələbələr adından təbrik edirik. Həz Kərimin gözləri aydın olsun. Allah onun kamil babasına, dostumuz da həm də kamil bizim, xoşbəxt eləsin. İndi yəqin iş olanlar da gələcəklər mütləq, çünki hələ toy səhərəcən davam edəcək. Kim Kərimi varsa da yadından, mən mehman, artmaram mehman kimi.